Salam əziz kanal izləyiciləri, bu gün sizlərə Mehtabad qəsəbəsində 7 sotun içində 4 otaqlı belə bir kupçalı həyət evimiz satışa çıxıbdır. Evimizin həyətinin görünüşüdür. Salam əziz kanal izləyiciləri, bu günləri Abşeron rayonu Düzə Həyətində bisetkası da var. Gördüyünüz kimi belə bisetkası var. Həyətində sanuzeli də var. tam şəkildə sizlərə bu Opşum həyətində belə bir sanuzeli var. Zəhmət olmasa həyətini ətrafını götürür. Yeddi sotun içində 4 otaqlı, kupçalı həyət evimiz satışdadır. Evimiz kürsülüdür, 4 otaqdan ibarətdir, kupçalıdır, 7 sotun içindədir, marşrut dayanacağına da yaxındır. Daxil olduq evimizin içərisinə. Evimizin belə bir giriş hissəsi var. Gördüyünüz kimi çox səliqəli belə bir giriş hissəsi var. Burada isə yerləşir bir yataq otağı, zəhmət olmasa göstərərdiniz. Burada isə yerləşir ikinci bir yataq otağı. İkinci bir yataq otağı. Çox geniş həqiqətən də və səliqəli. Belə bir gözəl 4 otaqlı həyət evimiz satışdadır. Beşin 4-ə yataq otağıdır. Zəhmət olmasa ətraflı çəkib göstərərdiniz. Burada isə yerləşir evimizin sanuzelidir. Belə bir sanuzeli var. Burada isə yerləşir kombi otağı. Burası evimizin mətbəxidir. Gördüyünüz kimi belə bir mətbəxi var. Evimiz şəxsi tikilidir. Burada isə yerləşir evimizin belə bir qonaq otağı, çox geniş və səliqəli belə bir qonaq otağıdır. Zəhmət olmasa ətraflı çəkib göstərərdiniz. Evimiz yerləşir Mehtabad qəsəbəsində, kupçalı belə bir şəxsi tikili 4 otaqlı həyət evimiz satılır. Bu evlə bağlı, qiymətlə bağlı kimi suallar varsa bizimlə aşağıdakı nömrələrlə əlaqə saxlaya bilər. Sağ olun, salamat qalın.